Sual elə bir sualdır ki, bu suala qısa cavab vermək qeyri-mümkündür. Amma qısa onu deyə bilərəm ki, birincisi, çox qəribə bir haldır. Yəni, bu təqlid mövzusunu bu insanlar içərisində yayan müəyyən dəstələr, müəyyən qruplar, müəyyən şəxslər ki var və bəzi qardaşlar onlardan təsirləniblər. Bunların müəyyən məqsədləri var. O səbəbdən biraz qardaşlar göz açıq olmalıdırlar. Allah həmd olsun ki, bu əsrdə bəzi böyük alimlərin səyi nəticəsində, Şeyx Əlbəni kimi, İbn Hüseymin kimi, böyük alimlərin səyi nəticəsində Əhlüsünnə vəl cəma'a Əhlüsünnətə mənsub olan insanlar təqlid boyunduruğu altından azad olaraq Allah Rasulunun sünnətinə dönüblər. Və indi bəzi insanlar başlayıblar, yəni də insanları yenidən o təqlidə aparmaq istəyirlər və burada da müəyyən məqsədlər var. Bu uzun məsələdir. Amma qısa olaraq bunu deyə bilərəm ki, məzhəb, o dörd fikri məzhəb ki var, bunlar var və tarix boyunca olublar və indi də mövcuddurlar və dördü də haqq məzhəbdir, yəni haqq üzərindədirlər ümumən. O mənada ki, yəni ola bilər hansısa alim hansı məsələdəsə xəta etsin, ancaq usul olaraq, qayda olaraq dörd məzhəb də haqqdır. Və təqlidə gəldiyidə isə onsuz da hamımız müqəllidik, hamımız təqlidçiyik. Yəni sən də təqlidçisən, mən də. Əgər müçtəhid deyiliksə, deməli təqlidçiyik. Fəqət burada fərq ondadır ki, bizimlə onlar arasında, yəni bizimlə, sələflərlə, sünnət əhli ilə, o məzhəbçilər arasında fərq ondadır ki, biz təqlidi inkar etmirik. Fəqət biz təqliddə həddə aşmağı inkar edirik. Və bir məzhəbi təqlid edib o məzhəbdən qırağa çıxmamağı inkar edirik. Yəni biz əslində təqlidi yox, məzhəbçiliyi inkar edirik. Və bu fərqlidir. Məsələn, mən bayaqları suala cavab verəndə dedim ki, İbn-i Teymiyyə rəhməhullah belə deyib. İbn-i Hüseymin belə deyib. Yəni, mən o sualın cavabında İbn-i Teymiyyədən, İbn-i Hüseymindən misal gətirdim. Yəni, özüm istihad etmədim ki, o alimləri təqlid etdim. Bu təqliddir, amma bu məzhəbçilik deyil. Nə üçün? Çünki mən İbn-i Hüseymindən kənara çıxmıram, demirəm. Mən İbn-i Teymiyyənin hər sözü haqqdır, demirəm. Və bu artıq məzhəbçilik deyil. Bəli, təqliddir. Və bu əslində təqlid də yox, ittibadır. Yəni, alimə dəlili ilə tabi olmaq. Çünki biz o alimlərin sözünü götürəndə də dəlilinə görə götürürük. O səbəbdən, hər bir məsələdə belədir. Bir var ifrat, bir var təfrid. Yəni, bir var məsələyə laqeyd yanaşmaq, bir var məsələdə ifrata varmaq və həddə aşmaq. Və təqlid məsələsində də belədir. Bəzi insanlar, yəni, məsələn, ifrata varıb. Hətta bəzi alimlər olub. Təqlid məsələsində, yəni, daha doğrusu, təfrid ediblər. Çox səhlənkar yanaşıblar, İbn Həzm kimi. Yəni, hər bir insana sən mütləq içtihad etməlisən, mütləq elm tələb etməlisən, mütləq araşdırmaçı, təhqiqatçı olmalısan deyə bilməzsən. Və bu ifratdır. Həmsinin bir də var, bu təfriddir. Həmsinin bir də var ifrat, yəni həddə aşmaq, təqlidi gətirib məzhəbçiliyə çıxarmaq. Bu olmaz. Və sələflər isə təqlid məsələsində ifratla təfrid arasındadırlar. Və biz deyirik ki, biz müsəlmanlara, alimlərə təqlid etməyimiz və ya dəlilləri ilə onların sözünü götürməyimiz, hansı ki bu da ittiba adlanır, bu bizə vacibdir. Allah subhanahu taala buyurur ki: "Fəsəlu əhlə zikri in kuntum la ta'lamun." Bilmədiklərinizi zikr əhlindən soruşub öyrənin. Və bu da ümumidir. Bu Hənəfi alimi də ola bilər, Şafii, Məliki, Hənbəli, bir alimə bağlı qalmadan ümumidir.
Ve biz bunu kabul edirik. Ama biz onu kabul etmirik ki, bir məzhəb götürüb, o məzhəbin halal dediği halal, haram dediği haram, ağ dediği ağ, qara dediği qaradır mənim üçün. Bu məzhəbdən kənara çıxmıram, bu məzhəbçiliyi inkar edirik. Bu düzgün deyil. Bir halda bu olar, bir insan ki, elə bir yerdə yaşayır ki, bir kənddə, bir dağda, yəni əli elimdən və elm əhlindən kəsilib. Həmin adama hər hansı bir məzhəbin kitabını və ya müasir hər hansı bir alimin fikhə dair yazdığı bir kitabını verirsən və deyirsən ki, qardaş, bu kitabına öz ibadətlərini tənzimlə. Bu başqa məsələdir. Amma bugün müsəlmanların əksəriyyəti bu halda deyil. O səbəbdən ən gözəl üslub nədir? Bayaq xatırlatdığım ayə. Fəsəlu əhlə zikri in kuntum la ta'lamun. Bilmədiklərinizi zikr əhlindən soruşub öyrənməyi biz. Aydındır. Yəni soruşursan, sual verirsən, nə cavab verir ona görə əməl edirsən. Və salam. Amma qaldı ki, burada bir şey də qeyd edeyim. Bir məzhəb ilə gedmək, o məzhəbin üsulunu öyrənmək, o məzhəbin üsulu üzərində yetişmək və s. Bu var. Bu haqdır elm tələbələri üçün. Elm tələbələri üçün. Fikhi daha rahat öyrənə bilmək üçün. Və bu da məzhəbçilik sayılır elmi yöndən, əməli yöndən yox. Elmi yöndən ola bilər. Məsələn, bir insan şafi usulu üzərindədir fiqihdə, elmi olaraq. Amma əməli olaraq o demək deyil ki, həmin elm tələbəsi və ya elm əhli və ya alim həmin məzhəbi mütləq olaraq təqlid edir. Yox. Məsələn, İbn Bəz, İbn Hüseymin, müasir alimlərdən Şeyx Salih Əl-Fovzan. Onların hamısı həmbəli məzhəbi üzərindədirlər. Usul və qayda olaraq, elmi olaraq. Amma əməli olaraq o deməkdir ki, onlar həmbəli məzhəbindən kənara çıxmırlar. Yox. Yəni, aydındır. Və burada fərq var. Yəni, elm əhli ilə cahil arasında, həmçinin təqlidlə ittiba arasında və həmçinin ümumi təqlid və xüsusi təqlid və həmçinin təqlidlə, yəni birinə sual verib cavab almaqla məzhəbçilik, təəssübkeşlik arasında. Ya, bunlar hamısı tamamilə ayrı-ayrı şeylərdir və aralarında da göynə yer qədər fərq var. Və bu mənim sizə verə biləcəyim ən qısa cavabdır. Ən qısa cavab. Və doğrusunu Allah bilir. İxlasla.com saytı tərəfindən təqdim olundu.